bendedir. La havle ve la kuvvete illa billahil aliyyil azim. Allah'tan başka hiç kimsede kudret ve kuvvet yoktur. Ben de bunu diyende Allah'tan nida gelir. Benim meleklerim verin hacetlerini. Bazıları zikirler verir. Deyir, mən filan dertlerim var. Arif'in yanına gidir, zikir verir. Deyir, git bunu denen halım düzelecek. Zikir nedir? Allah'ı vəsf edir. Dua eləmir. Bak, belə bir hədis var. Deyir ki, bəndə deyir, la havla və la quvvətə illa billahil aliyyil azim. Allah'tan başka heç kəsdə qüdrət və quvvət yoxdur. Bəndə bunu deyəndə Allah'tan nida gəlir. Mənim mələklərim, verin hacetlerini. Deyirlər, ilahi bu dua eləmədi. İlahi bu tövbə də eləmədi. Bu nəsə eləmədi, nəyin əvəzidir? Deyir ki, heç nə. Heç nə. Etiraf elədi ki, qudret mənim əlimdədir. Mən bəyər nəsə başqa şey istəyirəm. Etiraf elədi ki, qudret mənim əlimdədir. Bizdən nə tələb olunur? Etiraf elə, ilahi sən qudretlisən. Əməlimdən istəmirəm, qudretindən istəyirəm. Bir açın qapıları, verin ona. İnanın, bu qədər asandır. Və bu qədər sizə hörmətsizlik olar diyorsunuz demirəm. Biz nəyi? Biz nəyi? Onun hər özü ad tapsın, qoysun. Xüsusi göstəriş istəyir. Gedir, ariflərdən biri adını çəkmirəm. Çox üstün fəzilətdə ariflərdən biridir. Deyir, getdim qəribə elmlər öyrənməyə. Qəribə nə xüsusi elmlər? Deyir, dedi ki, ondan üstünlüğü öyrədim sənə. Hamısının həmən bu şeyi mən özüm əməl edirəm deyə bunu lap cürətlə sizə deyə bilərəm. Vay gündən biz də bir şey əməl eləyək. Basıb samatın gözünü çıxarda bilirik. Bunu da mən eləyirəm hər gün namazdan sonra. Bu zikri öyrətdi. Üç dəfə ixlas, üç dənə salavat. Və mən yəttəqillah yəcəalləhu məxrəcə və yərzuqhu min xeytula yəxtəsib. وَمَنْ يَتَوَكَّلْ عَلَى اللّٰهِ فَهُوَ حَسْبُهُ اِنَّ اللّٰهَ بَالِغَ اَمْرِهِ قَدْ جَعَلَ اللّٰهُ لِكُلُّ شَيْءٍ قَدْرًا. Bu ayələri. Əməlin qaydasını indi bunu deməklə bilməyəcəksiniz. Kim istəsə, mənə yaxınlaşmasın. Kim istəsə, yaxınlaşsın. Burada qardaşlar deyərlər onu yazılı şəkildə. Səhifəyə də yaza bilərlər. Onu cavabını verərlər. O Arif deyir ki, həyatda nə əldə elədim, bu zikrin hesabını əldə elədim. Bu zikr nədir? Necə istəmir? Deyir, və mən yəttəqillah yəcəalləhu məxrəcə. Kim təqvalı olsa, Allahdan çəkinsə, Allah ona çıxış yolu göstərər. Sadəcə danışır. Və yarzuqhu min xaysu la yaxtasib. Bir var deyəm, ilahi, mənə ruzu ver. Bir var deyəm, ilahi, sən ruzu verənsən. Deyir, ruzu verin ona. Mənim adımı yad elədi. Deməli, məndən intizarı var. Ona görə ariflərin duası vəsifdir daha çox. Ədəbli duasına baxın Həzrəti Əyyubun. Bunu keçən dəfələrdə demişəm. Hər şey əlindən çıxdı, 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 çıxdı. İmtihanlardan çıxdı. Dil yarası pis şeydir. Cəmaat başladı ki, Əyyub nə günah eləyib ki, bu qədər bəla gəlib başına. O gün bir yerdə bir üzr istəyirəm, başqa ad tapa bilmirəm, bir namərdin bir İmam Hüseyn haqqında bunu yazmışdı. Demişdi, bu Hüseyn nə qədər, nəuzubillah, nəuzubillah, pis adamdır ki, başına bu işlər gəlir. Görün, bu nə qədər qafil insandır. Deyir, gəldi o məqamda, dedi ki, cəmaat başladı danışmağa ki, bu Əyyub nə günah eləmişdi. Deyir, onda biraz ürəyi sındı. Ürəyi sındı. Övladları getmişdi, her şey getmişdi, sağlamlığı da Allah'ın imtihanı. Duasına baxın, Quran getirir. Ölürəm bu dua üçün Hazreti Eyyub'un duasıdır. İnni məssəniyə zur və əntə ərhəmin rahimin. İlah mənə çətinliyi yüz verib, sən də rəhimlərin rəhimlisisən. Demir mənə şəfa ver, demir sərvətimi qaytar, demir falan, heç nə demir. Deyir mənə halımı görürsən, sən də rəhimlərin rəhimlisisən. Allah bax bunu istəyir. Allah bunu istəyir ki, ona diqqət eləyək. Onda olan gözəlliklərə baxaq və ləzzət alaq. Onda olan gözəlliklərə baxaq, ləzzət alaq.
İlahi ente tekunu kema uhib. Ali'nin əzəmətinə bak. Deyir, İlahi sen benim sevdiğim Allahsan. Sen benim istediğim Allahsan. Elə ürəyimə yatan Allahsan. Ürəyimə yatırsan. Benim arzuladığım Allah sensin. Fəcəlni kemə tuhib. Elə ki, ben de senin sevdiğim benden ol. Elə gəlizləşdiririk yollarımızı. Elə çətinləşdiririk, bədbinləşirik. Yollar asandır. Yolunu tapmaq lazımdır. Yolunu tapmaq lazımdır. İlahi kefa bihi fəxrən ən təkunəli rəbba. Dualara baxın. Ləzzət üçün oxuyuram, inanın bunları. Münazatlara baxın. Əlinin münazatıdır. İlahi kəfə bi fəxrən ən təkunə li rabba. Deyir, mənə bu fəxr bəsdir ki, sənin kimi Rəbbim var. Sən mənim Allahımsan, bəsimdir. Ən zəngini mənəm, ən varlısı mənəm. Və kəfə bi izzən ən əkunə ləkə abda. Mənim üçün bu izzət kifayətdir ki, mən sənə bəndiyəm. Sənin bəndinəm. Bu kef aləmidir. Bu kef aləmidir. Burada soruşmurlar ki, nə gətirmisən? Dedim, o Salmana yazdı. Dedi, soruşsalar, Həzrət Əli kəfəninə yazdı Salmanın. Soruşsalar, nə gətirmisən? Deyilən ki, kərim şəxsə qonaq gəlmiş. O soruşmur, nə gətirmisən? O soruşmur, valla nə gətirmisən? Salman da olsun soruşmur. Soruşmur, nə gətirmisən? Soruşur ki, hansı ümidlə gəlmisən? Mənə baxışın necədir? Mənə baxışın necədir? Məndən gözləntin nədir? Belə insan, sözümü bitirirəm, müjdə olsun sizə, sözümü bitirirəm. Belə insan heç vaxt heç nədən narahat olmur. Dost mənə diqqət elədi, yoldaş mənlə belə davrandı. Allah görmüşsüz böyük adamların yanında onların qədrini bilməyən adamlar qərar verir. Böyük adamların yanında olur belə adamlar. Onun tohidini yoxlayır. Allaha nə qədər bağlıdır onu yoxlayır. Böyük adamların hamısının ətrafında olur belə adamlar. Dönük adamlar olur. Qədrini bilməyən adamlar olur. Görsün bunları nə qədər sarsıdır. Bəzisin ailəsində olur. O Arif deyir, həmişə nəsihət eləyərdi ki, qadınlarınıza dəyər verin, onun qədrini bilin. Tələbələr dedi ki, yəqin ki, bunun ağzı isti yerdədir, Bakılılar demişkən. Ağzı isti yerdədir bu, elə bilir ki, keyfdədir cəmaat, qadınlarınıza dəyər verin. Deyir, bir gün gedək bunun evinə görək, yəqin ki, bunun necə salih bir xanımı var. Deyir, xəbərsiz gəldilər, qapını döydülər, qapını açdı, salam, dedilər, əleyküm salam, qonaq gəlmişik. Dedi, valla mən yani çağırmamışdım sizə, deməmişdim, gələsiz. Ama da gəlmişsiz də, buyurun içəri. Buyurun içəri, deyir, girdi içəri, oturduq. Elə bizim gözümüzün qabağında bu Arif ki, hamı başını dolanır küçədə bazarda. Hamı əllərindən öpür, bunun həyat yoldaşı gəldi bizim yanımızda, daydı. Nələr eləmədi. Dedi ki, bağışlayın ağa, deyəsən, bir vaxt gəlmişik. Əsəbi vaxt deyir, mənim elə günüm belə keçir. Təbəssümlə, elə mənim adi halımdır. Deyirdim, yəni ki, ona görə deyirdim ki, bəlkə keçməyəsiz içəri, bu mənzərələri görməyəsiz. Evinin içində birini qərar verib ki, bütün aləm onun başına dolanır, evdə. O da keyf eləyir, bununla da keyf eləyən adamlar var. Allah görsün nə qədər Allaha bağlısan yox. Yalan deyərəm. Bu keyfi yalan Bir dənə hədis deyim, daha siz sizdə bunu da deyim sözümü tamam. İmam Sadiq əleyhissalam buyurur ki, Ləzzətü mafin nida əzalət təbəl ibadə. Buyurur ki, azanda olan ləzzət, hədisi axıracan oxumadım, orucluğu deyə hədis düz olsun, sonacan oxumadım. Deyir, azanda olan ləzzət ibadətin yorğunluğunu aradan aparır. Biz axı neçə ildir quluruq, belə olmur. Belə olmuruq, çünki yanaşmamızı düzəltməmişik. Yanaşmamız düz deyil. Ondan sonra azanın sözlərini şərh eləyir. İki cümlə deyib bitirirəm, narahat olmayın. Buyurur ki, əmma qavluhu hayyə aləl fəlah. Deyir, o söz ki, deyirsən, azanda hayyə aləl fəlah, yəni tələsin nicat tapmağa, qurtulmağa.
Görün benim sözümə necə dəlildir bax bu. Yəni hayya ilə surur la huzna ma'hu. Yəni elə bir sevincə tərəf tələsin ki, namaz bax budur ki onun yanında hüzün yoxdur. Hüznə yox. Sevincdir amma hüznə qapısı yoxdur. Qəm yoxdur yanında. Yəni bəhçətin la inqita alaha. Elə bir şadlığa, həyəcana tələsin, namazdan danışır. Elə bir həyəcana tələsin ki, inqita bilirsə nədir? O işıq görsən kəsilsə, deyirlər qət oldu. İnqita budur, kəsilmə. Deyir bu elə bir sevincdir ki, inqita yoxdur, kəsilməsi yoxdur. Hey axır gəlir. Hey axır gəlir. Yəni accilu ilə sururi dünya vəl uqba, namaza çağırışı deyir. Siz Allah görün mən 11 gündür danışdığımı necə əleyhissalam bəyan edir. Deyir ki, yəni tələsün, tələsün dünya və axirət sevincinə. Təkcə axirət yox ha, dünya və axirət sevincinə. Peyğəmbərin duasıdır. Allahumma cəalnə mütəlləzzizinə zikrik. İlahi, bizi zikrünlə ləzzət alanlardan elə. Bu Peyğəmbərin duasıdır. Görün nə gözəl bu dindir bu din. Allah'a deyir mənə ləzzət ver, ləzzət ver. Allah'tan başqa şey istəmir. Mən də sizə deyirəm Ramazan ayında heç nə istəməyək. Gərək ay Allah mənə ləzzət ver, ləzzətimi artır. Bir dənə də şey deyim, ürəyinizdə qalmasın. Deyəcəksiniz ki, bu bizim başımızı alladır. Elə aparır ancaq namazın ləzzətindən, duanın ləzzətindən, orucun ləzzətindən danışır. Bəs dünyanın ləzzəti. Bəs biz deyirik filan Avropa ölkəsinə gedək, biz deyirik ailəmizlə meşəyə gedək, bağa gedək, dağa gedək. Bəs bunlar nə olsun? Onların hamısını eliyin nurşu canlıqla, Allah'a and olsun bu şeylerden ləzzət alan insanların səfərlərinin də ləzzəti başqadır. Dostlarla gəzməklərinin də ləzzəti başqadır. Həmin o işleri daha ali keyfiyyətlə görün. O bir ləzzətdir ki, bir mənbədən gəlir, mənəvi şeylerden süzülür, gəlir maddi şeylərə də. O bir ləzzətdir ki, kəsilir, kəsilir, bölünür, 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 gəlir hər şeyimizi əhatə edir, çörək yeməyimizə qədər, dostlarla danışmağımıza qədər, deyib gülməyimizə qədər. Ən şad insanlar, ən ləzzət alan, ünsiyyətdən ləzzət alan, səfərdən ləzzət alan, dilləri yol adamı, ən yol adamı olan adamlar o adamlardır ki, mənəviyyatları yaxşıdır. Qaraqabaq adam mənəviyyatlı adam demək deyil. O dediyim şeylərdən ləzzət alsın, gör maddi şeylərdən ləzzət almır. Valla elə sənin arzuladığın o maddi ləzzətlərin, onun üçün ləzzəti 100 dəfə sənin aldığından daha artıqdır. Odur ki, bu din ləzzət dinidir. Gəlin bu günlərdə 20 günümüz qalıb, elə hey ləzzət istəyə Allahdan. Deyil, ah, mən istəyirəm ləzzətlə yaşayam, mən istəyirəm ləzzətlə bəndəliyə eləyəm, ləzzətlə gəzəm, ləzzətlə yiyəm. Elə hər cümlə özün başında ləzzət sözü olsun, şadlıq sözü olsun. Allah bu duanı qəbul eləsə, görün dillərə həyat varmış. Bax, onu da biləcək ki, həyat varmış. Həqiqətən də, bax, bu dinin bizi dəvət elədiyi həyatdır.